Gülüşünü sevdiyim. İndi kimə gülürsən? Kimin çiyinlərində baş qoyub dincəlirsən? İndi kimin əlləri toxunur əllərinə? Kimin barmaqlarıdır dolaşan tellərinə? İndi kimin yoxluğun çəkəndə yorulursan? Kimə qəlbini açıb ən içdən sarılırsan? Kim öpür saçlarını, əllərini, üzünü? İndi kimdə tapmısan itirdiyin özünü? İndi kimin qolları sənə huzur bəxş edir? Kim sənə ağrıları unutmağı öyrədir? Özgəsindən bilməyim. Heç olmasa özün de. Məni unutduran kəs kimdir axı? Düzün de. Heç olmasa özün de. Məni unutduran kəs kimdir axı? Kimdir axı? Düzün de. Düzün de.